Evet, bugün gelmişik işğaldan azad olunmuş Şuşa şəhərinə və Gövhərova məscidinin qabağında, tarixi məscidinin önündə belə bir Gəncə şəhərindən 40 ədəd 20 ədəd düz istəyirəm 20 ədəd xan çinarı gətirmişik ki Şuşa şəhərində əkək və ilk çinarı burada Şuşa məscidinin önündə əkirik ki yani bu dünya da görsün ki Azərbaycan xalqı, Azərbaycan milləti yaradıcı və yaşadıcı millət bir xalqdır. Erməni kimi ağaçları kəsən, həqq edən millət deyil. Biz yaşatmaq üçün gəlmişik. Biz bu torpaqlara yaşayıb yaşatmaq üçün, yaratmaq üçün gəlmişik. Və bu ağaçlardan inşallah buralarda minlərlə, Ali Baş Komandanımızın rəhbərliyi altında burada minlərlə ağac əkiləcək və buralar cənnət məkanı çevriləcək. İnşallah. Yaşasın Azərbaycan, yaşasın Ali Baş Komandanımızı, eşq olsun Azərbaycanın müzəffər ordusuna. Eşq olsun. Allah köməyə versin. Allah sizə versin.